Can. Gel, solun ayağımızın altına bak. Ne bayağı dolayı eylem işledi. Dolayı var işledi, yalan. Mesajı yoktu. Nerede Reyhan'dı bu? Yonca. Ha bu nerede? O yonca. Yonca. Ben de bir tane mesaj bırakıyordum. İneler çünkü bu. Sağlam ol atam, sağlam ol. Sağlam ol. İneler. İnelere bakın, geçen ineler güzeldi. İneler geçen. İneler dünyanın güzel olan. Salam ineler. Siz salam var mı? Üçlerin enerjisi mi var? Var, o orada da. Sadece bunlar ofdan adaysan bırakırlar. Gel. Gel. Gel, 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 gel. Kalkın. Gel, gel, gel. Ay, bom. Gidin şu hava, yorulduk. Belki biraz oturak burada. Oturak. Oturak, yorulduk. Sen burada otur, sen burada. Sen de odun üstünde. Əziz dostlar, gəzdik biraz yorulduq, axşam üstüdür, amma hava sərinləməyə doğru gedir. Burada da dağlıq ərazi olmasına baxmayaraq, ətraf yaşıllıq, meşəlik olmasına baxmayaraq, günortalar çox isti olur, elə Bakıdakı kimi olar, təqribən 35-38 dərəcə olar, amma axşamlar sərin düşür, həm də burada sanki oksigen bol olduğundan burada isti çox da adama təsir eləmir. Bol oksigen, ətraf yaşıllıq, gözəl mənzərələr, bu quşların cəhcəh səsi, meyvələr, tərəvəzlər, hər şey təbiidir, gözəldir burada. Ona görə adam yaxşı istirahat edə bilir və gözəl balalarla bir yerdə istirahat iki qat xoşdur insana. Artıq iki gündür ki, Qax rayonundayıq, bu dağın qoynunda, kənddə istirahat edirik. Hələ bir 3-4 gündə burada olacaq. Həm Qurban bayramını əzizlərimizlə, doğmalarımızla birlikdə qeyd edirik. Həm də bir Bakının səs-küyündən, Bakının tıxaclarından uzaqlaşmaq qərarına gəldik. İnşallah 4-5 gündən sonra Bakıya qayıdırıq. Bakıdan sonra da uzun bir Avropa yolculuğumuz var. Viyana'da, Avstriyada çıxışlarımız olacaq ATƏT-də, yay ayları olmasına baxmayaraq işimiz davam edir, vətənə, dövlətə xidmətimiz davam edir. Bu balalar da bizim əzizlərimizdir. Məktəb qutarıb elə, məktəb qutarıb artıq, istirahət başlayıb. Hə, Məhəmməd, sən məktəbə gedirsən mi? Yox, birinci sinifə gedirsən. Sentyabrda gedəcəksən, birinci sinifə, koçum benim. Sən neçəni sinifə gedirsən? 6. Maşallah, maşallah. Mənim balalarım da 3-ü qutardı, Ləmuşum 3-ü qutardı, şair, futbolçudur, 5-ü qutardı, hə? Gözəl, burada ilan zad olur, hə, deyirlər? Hə, olur. Ona görə biz çox o dağın ətəklərinə gedmirik, çünki orada həm yaşıllıqlar çoxdur, otluqlar, yəni. Həm də ilanın orada yuvası olur. Hə, həm də ilanın yuvaları var, amma burada otları biçiblər. Ona görə burada heç olmasa ayağın altını görmək olur. Hava isti olduğundan ilanlar elə bir su içmək üçün bəzən məhliyə qədər gəlirlər. Ona görə biraz təhlükəlidir. Amma kənd uşaqları ilandan qorxmur, hə, Məhəmməd? Qorxursam mı sən? Sən görmürsən mi heç ilan? Necə olur yəni, qorxursam mı ilanla? Məktəbə gedəndə uzun bir ilan görmüşdüm. Vay, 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 vay. Mən qorxmuram.
Amma gözəldir buralar, təbiət gözəldir. Hərdən düşünürsən ki, bu qədər gözəlliyə sahib elimiz var, obamız var, vətənimiz var, bəzən qədrini bilmirik həqiqətən də. Bu qədər yaşıllıq, bu qədər dağ, meşələr, çəmənliklər, ağaclar, amma sanki diqqətdən kənarda qalıb. Yəni, bəzən o ərəb ölkələrinə gedəndə görürük, o səhralıqda nələr düzəldiblər ərəblər, milyardlarla dollar vəsait qoyublar. Onların xəyalındakı, arzusunda olan yerlər elə belə yerlərdir. Dağlıq, şəlalələr, meşələr, ağaclar. Amma bizə Allah bəxş eləyib, biraz qədrini bilmir elə bil ki. Bura bir investisiya yatırılsa, bura diqqət göstərilsə, təsəvvür edin, bu olduğum kənd daxil olmaqla qaxın bir neçə kəndində mavi yanacaq yoxdur, qaz yoxdur. Hələ də qaz balonlarından istifadə olunur, hələ də odun yandırırlar. İnterneti çox zəifdir. Bir dənə yağış yağan kimi, ildırım çaxan kimi internet də kəsilir, işıqlar da kəsilir. Biraz Qax rayonu elə bir diqqətdən kənarda qalıb. Amma nəyə? Səbr eləməkdən başqa yolumuz qalmır. İnşallah ki, zamanla bu da düzələr. Son 30 il idi ki, bu kəndlərin istər bu qum olsun, zərnə olsun, güllük, bu Qax-Zaqatala yolu üzərindəki kəndlərin asfalt problemi var idi. 30 ildir, mən xatırlayıram, hələ uşaq vaxtlarından bu yollar bərbad vəziyyətdə idi. Son 2-3 ildir ki, artıq düzəlib, qaydasına düşüb. İndi bilmirəm, bir 30 ildə gözləmək lazımdır, yəqin ki, bu kəndlərə qaz çəkilər. Amma daha tez olsa yaxşı olar, insanlar biraz rahat yaşaya bilsinlər. Həm yerli insanlar, həm də turistlər daha çox gələr. Bilək. Bura təbiətin ən gözəl yerləridir. Təsəvvür edin, bu tərəflər dağlar, ağaclar, yaşıllıq, meşəli, fındıq bağları. Elədir ki, Allah təbiətin ən gözəl nemətlərini məhz Azərbaycana bəxş edib. Azərbaycanda da bu şimal-şərq zonasına Qax, Zaqatala, Balakən, Şəki çox gözəl yerlərdir. İnsanları da mehribandır, qayğı keçdi. Təbiəti də gözəldir. Bol oksigen, yaşıllıq, şəlalələri, suları, çayları. İnşallah ki, qədrini bilərik. Balalarımız da gözəldir. Buranın balaları sarışın olurlar, bilirsiniz. Burada insanlar biraz sarışın olur. Mavi gözlü, sarı saçlı, gözəl balalar. Öpürəm hamınızı, əziz dostlar. Sizə də xoş istirahatlar arzulayıram. Ümumiyyətlə, Azərbaycanımızın hər yeri, hər kəndi, hər qəsəbəsi, hər şəhəri gözəldir. Bəli, çox gözəldir. İşğaldan azad edilmiş ərazilərimiz çox gözəldir. İstər Kəlbəcər olsun, istər Laçın olsun, Şuşa olsun. Öpürəm hamınızı, bağırma basıram. Xoş istirahatlar arzulayıram. Bu Qurban bayramında bir daha hamıya bol-bol ruzi bərəkət arzulayıram. Bu istilərdə də vaxtınız olsa, imkanınız olsa, qısa müddətli də olsa, bir iki günlük də olsa Bakının o səsli küylü tıxaclarından qurtulun, çıxın Bakıdan, gəzin. Azərbaycanımız gözəldir, ölkəmiz, vətənimiz gözəldir. Öpürəm alnınızı, biz isə yolumuza davam eləyək, gəzməyə doğru. Amma milçəklər var. Gəlin. Qaçdıq, gəlin. Gəlin, qaçdıq. İlan var, ilan, ilan, tez ol. Var mı? Yox, ilan var, ilan var. Ha, Məhəmməd, əmi. Yoruldum, bir dənə əlimə su tök. Canım Məhəmmədim mənim. Gözəl Məhəmmədim. Tök, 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 tök. Bumbuz da. Bulaqdan mı bu su? Tök, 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 tök. Gözəl Məhəmməd. Yenə tök. Mənim gözəlim səsə. Yenə tök. Bulaqdan mı gəlir bu?
Oh, qəşəng, qəşəng. Ah, biraz ötü. Ah. Öpürəm, gəl.